Yayım sponsoru Sopsan Boyaları. Mən nə qədər and içməliyəm ki, siz mənə inanasınız. Bunu da yatırdı sən başıma. Bu ailəyə gələn gündən bir dəfə də olsun üzüm gülmədi. Balalarım məni kürəyimdən vurdu. Kənan oğlan uşağıdı. Onun üstündən bu adı təmizləmək olar. Bəs sənin adını necə təmizləyərik bu ləkəni? Denən! Biz sənə inanmışdıq. Hə, Elnarə, biz sənə inanmışdıq. Səndən heç vaxt bunu gözləməzdim. Həcər xanımın nəvəsi. Həcər xanımın nəvəsi nə? Sən çox böyük bir səhv edirsən, Həcər xanımın qızı. Biz? Hə, siz. Bayaqdan özünüzü öldürürsünüz, bir dəfə də mənə qulaq asın. Mən Elnarəyəm, mən bu evin qızıyam. Siz necə düşünə bilərsiniz ki, mən belə bir şey eləyə bilərəm? Bibi, sən ki ağıllı ziyalı qadınsan, niyə mənə qulaq asmaq istəmirsən? Sən bilirsən ki, mənim belə bir dərdim olsa birinci sənlə dərdləşərəm. Bəs mən kiməm? Mənim savadım yoxdur. Mənim ağlım yoxdur. Bunu demək istəyirsən? Ana, mən elə demək istəmədim. Səni mən böyütdüm. Sənin əziyyətini mən çəkdim. Sənin dostunda, sirdaşında mən olmalıyam. Başa düşürsən, mən olmalıyam. Bəs onda doğma qızva niyə inanmırsan? Niyə mənə qulaq asmırsan? Necə belə bir şey düşünə bilərsən? Mən heç sevməyi düşünmürəm. Kəs səsimi! Sən nə bilirsən sevgi nədir? Elə hamınız belə eləyirsiniz. Elə nənəm də. Deməli, nənəm bilirdi. Uf, Allahım, dəl olacağım mən. İnanmırsınız siz mənə? Onda gedək həkimə məni yoxlasın. Sən deyəcəksən onun kim olduğunu. Suiqəst deyirdi. Nə danışdığını heç başa da düşmədim. Elə başa düşməsən yaxşıdır. Axmağın biridir. İxracat üçün hazırlanan malların siyahısı lazımdır. Bahar xanım gətirib verdi sənə. Deyəsən, Bahar xanım bugün gəlməyib. Gəlmədiyini mən də bilirəm. Mən başa düşə bilmirəm, Kəmal. Bunun məsuliyyətsizliyidir. İstədiyi vaxt gedir, istədiyi vaxt gəlir. Bilirsən niyə? Çünki müdür icazə verəndən sonra belə olmalıdır da. Sən nə demək istəyirsən, Gülnarə? Demək istəyirəm ki, şirkətdə bu qədər işçi var. Hansı birisi iş vaxtı gedib gəlir, hə? Amma Bahar gedir. Of, Gülnarə, yenə də sən qayıtdın bu məsələyə. Əgər bilmək istəyirsənsə, Bahar xanım bugün məndən icazə almayıb. Yaxşı yadıma düşdü. Oğurluq məsələsini sən Elxana demisən? Yox. Heç mən bugün Elxanı görmüşəm ki. Bəs. İlxan bunu hardan bilir? Bunu səndən başqa kim bilirdi ki?
Mənə inanmırsan sən? Sənə deyirəm ki, mən deməmişəm. Hardan bilim ki, necə xəbər tutub? Həm Erxanın bilməyinin nəyi pisdir ki? Və Bahar oğurluq eləməyib ki? Eləyib ya eləməyib? Əsas odur ki, mən pulu tapdım, yerinə qoydum. Elxan da heç nə bilmədi. Mənə bilirsən, nə maraqlıdır? Nə? Sən axı niyə o qadını müdafiə edirsən, hə? Sənin axı nə marağın var ki, o qadını qoruyursan? Gülnarə, mən onu müdafiə eləmirəm, onu qorumuram. Mən istəmirəm ki, adamların bundan xəbəri olsun. İstəmirəm ki, şirkətin adına ləkə gəlsin. Mənə şirkətin nüfuzu maraqlıdır. Mən istəmirəm ki, şirkətin nüfuzuna xələl gəlsin. Mən bunu Bahara görə eləmirəm. Şirkətə görə eləyirəm. Kəmal, mənə düzünü de. Gülnarə, mən onsuz da əsəbiyəm. Sən də məni bir tərəfdən əsəbləşdirmə. Xahiş edirəm səndən. Dəli olmuşsan sən. Sənin dilin də var danışmağa. Hə? Dilimi kəsərəm sənin. Niyə getmirsən, hə? Niyə yoxlatdırmırsan? Mənim heç nədən qorxum yoxdur. Kəs səsini. Tərbiyəsiz, utanmırsan? Gedib o həkimin qabağında necə oturacaqsan, hə? Deməyəcəklər Kamalın qızına bax. Mənə heç kimin fikri maraqlı deyil. Mənim öz ailəm mənə inanmayandan sonra başqası cəhənnəmə düşsün. Yox, bu qız düzələn deyil. Bu düzəlməyəcək. Mən nə edəcəm? Mən Kamala nə cavab verəcəm? Ay qız, sən nə danışırsan? Kamala belə söz demək olar? Bəs neyinin bu yükü mən tək necə daşıya bilərəm? Aygün, narahat olma. Bu evdə mən də varam. Bu sənlə, mənlə düzələn deyil. Sabah bunun üstü açılsa mən Kamala nə cavab verəcəm, hə? Ay qız, bir səbrin olsun da. Birdən-birə gedib Kamala bunu necə deyək? Biz bilmirik axı hansı reaksiyanı verəcək. Ataya gedib birdən-birə qızı haqqında belə söz demək olar? Bibi, niyə getmirsən məndən həkimə, hə? Görəcəksiniz ki, mən düz deyirəm. Elnarə, onsuz da yaratdığın vəziyyəti görürsən, heç olmasa sus. Niyə susum, hə, mən? Niyə? Nə üçün susmalıyam? Sən də nənəm kimi advıza düşünürsünüz. Amma vallahi mən heç nə eləməmişəm. Və mən bunu sizə sübut eləyəcəm. Alo. Ana, necəsən? Yaxşıyam qızım, sən necəsən? Səhərdən ürəyimdə səninlə danışırdım. Necəsən? Yaxşıyam mən də. Əsas sən yaxşı ol. Evdə vəziyyət necədir? Həmişəki kimi. Sakitlikdir. Dəqiq. Biz gedəndən sonra heç nə demədi? Yox, həmişəki kimi. Elə eyni şeyləri təkrarlayıb durur. Niyə getdi, asacağım, kəsəcəm. Tanımırsan güya. Mən sənin gitməyindən qorxuram. Alo, ana. Eşidirsən, mən deyirəm ki, sənin gitməyindən qorxuram. Döymür ki, səni. Yox, niyə döyür ki? Öz də bilir ki, səhv özündədir. Bizlik deyil. Əsas sən özünü qoru. Elə qorxuram ki, birdən gələr ora. İnanmıram yenə gəlsin. Bilir ki, gəlsə bu dəfə hər şey başqa cür olacaq. Sən narahat olma. Yaxşı qızım. Sən də telefonda çox danışma. Evdə narazılıq olmasın. Mən yaxşıyam, məndən narahat olma. Öpürəm səni. Özünə müvayət ol. Yaxşı. Gəl. Gəlmək var. Azad,
Sənə neçə dəfə deməliyəm axı, məndən xəbərsiz mənim otağıma gəlmə. Mən nə edim Gülnara? Mən də elə səhərdən səni gözləyirdim də. Gördüm çağırmırsan, özüm gəldim. Hə, o iş məsələsinə görə gəlmişəm. Hansı iş məsələsi? Gülnara, mən sənə kömək elədim. Vəziyyətdən səni xəbərdar elədim. Qarşılığında da mənim vəzifəmi artırmaq üçün sən mənə söz verdin, işimi düzəldəcəydin. Kim? Mən söz verdim? Ha, danırsan indi. Bura bax, yoxsa yadımdan çıxıb, hə? Mənim, amma yadımdan çıxmayıb. Hər şey də yadımdan. Mənim də işinə yadımdan çıxmayıb. Mən sənə söz vermədim. Dedim ki, baxarıq. Başa düşmədim. Nə demək istəyirsən ki? Deməyim odur ki, mən sənə demişdim ki, baxarıq. Baxdım, amma olmadı. Yəni, mən sənin üçün heç nə eləyə bilmərəm. Ay Allah, mən nə edim, ay Allah. Mənə görə qız öldürəcəklərində. Ay Allah, mənə bir yol göstər, ay Allah, mən nə edim? Başa düşmədim, nə demək istəyirsən? Nəyi başa düşmədin? Mən sənə söz verməmişdim. Demişdim ki, baxarıq. Baxdım, amma olmadı. İndi isə çıx otağımdan. Və bir də məndən icazəsiz bu otağa gəlmə. Bu o qədər də asan olmayacaq. Azad. Sən məni nə hesab edirsən, hə? Elə bilirsən, belə deyəcəksən, mən də səndən əl çəkəcəm. Çıx otağımdan. Çıxmıram. Nə edəcəksən? İndi İlxan gələcək. Burada səni görsə, sənin üçün yaxşı olmayacaq. Pah, gəlsin də İlxan. İlxan mən nəyə bilər ki, hə? Əgər bilmək istəyirsənsə, tək mənim üçün yox. Elə sənin üçün də yaxşı olmayacaq. Necə deyərlər? Cəhənnəmə gedən özünə yoldaş axtarar. Mən getsəm səni də aparacam. Narahat olma. Azad, axı niyə başa düşmürsən? Mən necə gedim Kamala, Elxana deyim ki, Azad üçün iş istəyirəm? Mənə nə deyərlər? Deməzlər ki, ay Gülnarə, sən nə işi və qalıq? Mən bilmirəm, Gülnarə, bilmirəm. Necə istəyirsən elə. Həm də, axı sən bu işlərdən yaxşı çıxırsan. Sən bacararsan. Həddi və bil. Sən məndən belə danışa bilməzsən. Və sən də bilirsən qarşında duran kimdir, hə? Bilirsən? Azadam mən, Azad. Tanıyırsan məni? Mən sudan quru çıxmağın yolunu bilirəm. Sən öz qeydi bada. Suda boğulmaq istəmirsənsə, didiklərimi bir-bir, hamısını eləməlisən. Bir-bir. Görüşərik. Yox. Mən bundan da canımı qurtarmalıyam. Nə tez qayıtdın İlxan? Bahar zəng eləmişdi. Deyir, heç uşaqla maraqlanmırsan. Anam, mən səndən daha vacib məsələ barəsində danışmağa gəlmişəm. Sənin oğlundan vacib nə məsələ ola bilər ki? Elə deyil. Bu təkcə mənim üçün yox. Sənin üçün də çox vacibdir. Sən nə danışırsın? Nə məsələ? Yadındadır. Sən mənə zəng eləyib dedin ki, Nigar Seymurla şərik olduğu hesabdan 50 min manat pul çəkib. Hə, yadımdadır. Başım uşaqla qarışdı, tamam yadımdan çıxdı. Nə oldu? Mən getdim, öyrəndim. Nigar o pulla özünə təhsil mərkəzi açıb. Yayım sponsoru Sopsan Boyaları. Elnare.
Gəl belə eləyək. Oturaq, sakitləşək. Sən mənə hər şeyi başdan danış, yaxşı? Bibi, nəyi danışım? Olmayan bir şeyin nəyini danışım axı mən? Nə vaxtdan var bu məsələ? Görünür, Həcər xanım bu evdə olandan var imiş bu məsələ. Biz bilməmişik. Of, Aygün, heç olmasa bu söhbətə anamı qatma. İnan mənə, anam bu söhbəti bilsəydi, çoxdan sənlə mənə deyərdi. Gizlətməzdi. Gizlədərdi. Güya sən bilmirsən. Güya nə vaxt o bizlə məsləhətləşib ki, hər şeyimizdən gizlədib də öz bildiyi kimi hərəkət eləyib. Anam bilirdi məsələni. Bibi, vallahi yox. Hı. Belə bir şey yoxdur. Mən elə həmin Elnarəyəm. Yalan danışma. Bəs onda sən niyə göndərmək istəyirdi buradan, hə, nənə? Niyə göndərmək istəyirdi? Bəsdirin, xahiş edirəm, bezdim. Hə, nənəm məni buradan məcbur göndərdi. O da buna görə yox, Nihata görə. Mən Nihatı sevirdim. O da məni buradan məcbur göndərdi, Nihatla məni ayırdı. İstədiyinə də nail oldu. Mənim həyatımda bir tək Nihat olub. Mən də onu sadəcə sevmişəm. Məni cəzalandırmaq istəyirsə, buna görə cəzalandır. Kəs səsvi, utanmaz. Sən öz başına deyilsən. Mən səni dərsə göndərirdim. Göndərmirdim, gedib küçədə onunla bundan görüşəsən. Nihat o bu deyil. Kəs səsvi, tərbiyəsiz. Aygün. Özvə ələ al. Bəsdirin. Bizim evdə problemlər qutarmır. Dünən Kənanı bədbəxt edirsiniz, indi mənim üstümə düşmüşsünüz. Biz neyini çıxaq gedək biz bu evdən? Elnare. Elnare, dəyən işitmirsən. Elnare! Ay, sən mənə işitmirsən? Nigar xanım. Alə sonra. Elnare! Amma bu məsələ ilə bağlıdır. Nə bilirsən bu məsələ ilə bağlı? Heç bilmirəm də necə deyim. Mənə bağışlayın. Lalə, tez de görüm, nə bilirsən danış. O dərmanlar Elnarənin deyil. Mənim də. Başa düşmədim. Dərmanı deyirəm. O Elnarənin dərmanı deyil. Mən. Mən hamiləyəm. Ola bilməz. Kim Nigara icazə verir ki, mənim oğlumun pulunu çəksin? Sənin oğlunun pulunu? Sən deyəsən, yadından çıxıb. O pullar təkcə sənin oğlunun yox. Həm də Nigarın puludur. Belə danışıb məni əsəbləşdirmə. O pulda zərrə qədər Nigarın haqqı yoxdur. Nigar ərinin ruhuna hörmət eləmədi. Ölsə də onu bağışlamaram. Ana, artıq gecdi. Nigar o pulu çəkib. Özünə kurs açıb, iş qurub. Nə iş qurub? Ha, bu qız öz başınalığını yerə qoymadı da. Həcərin ölən günləridir. Xaricdə təhsil. İndi elə oradan gəlirəm. Getdim, baxdım, öyrəndim. Səviyyəli yerdir. Sən görmürsən ki, Nigar bizim acığımızı eləyir? Nə isə onun acığını eləyir, ana? Nigar haqqı olan pulu alır. O pulu da ortaq hesaba qoyan sənin oğlundur. Ola bilər. Mənim oğlumu da Nigar yoldan çıxardı. Bizim vaxtımızda ortaq hesab var idi. Sizin vaxtınız çoxdan keçib. İndi tamam başqa zəmanədir. Nigar da qanuna uyğun hərəkət edib. O pul Nigara düşmür. Ana, bu dəqiqədən sonra əlimizdən heç nə gəlməz. Necə gəlməz? Elə yaxşı gələr ki. İndi mən nəyini yiyəcəm? Gedib Nigardan pulu geri qaytaracaq. Hə,
Gedib o pulu son qəpiyinə qədər Nigardan alacaqsın. Nigar xanım, mən... Nigar xanım, Aygün xanıma deyə bilmədim. Amma o qızın Elnarənin günahı yoxdur. Dedim ki, sus. Belə olmağını istəməzdim. Amma xahiş edirəm deməyin Aygün xanıma. O bilsə öldürər məni. Qızın heç bir günahı yoxdur. O dərmanlar mənim cibimdən düşdü. Baxa-baxa yalan danışdın. Aldatdın bizi. Mən sizi aldatmadım. Yalan danışma. Kəs səsi, eşitdin? Kəs səsi. Sənə yazığım gəldi. Dedim, ailəsi yox, evi yox, yəsi yox. Budur sənə çox sağ olun. Lalə, Lalə, sən məni peşman elədin. Nigar xan, bir dəqiqə qulağı asın. Xahiş edirəm, siz fikirləşdiyimiz kimi... Sus! Elə mən fikirləşdiyim kimidir. Hə, elə hər şey mən fikirləşdiyim kimidir. Sən mənə söz vermişdin. Sən mənə söz vermişdin ki, Kənandan uzaq olacaqsan. Mən sənə demişdim ki, Kənandan uzaq ol. Nişanlıdır o. Yox, Nigar xan. Sus! Sən necə insansın? Sən necə qızsan? Sən necə adamsan? Yəni, sən özün öz şərəfi qoruya bilmirsən? Lalə. Lalə, sənə görə bu dəqiqə Aygünlə Elnara əziyyət çəkir. Hər şey bir qırağa. Sənin nə ixtiyarın var ki, Kənanı bədbəxt eləyəsə? Kimsən sən? Nigar xanım, yalvarırım. İcazə ver sizə izləyəm. Toxunma mənə. Eşitdin? Toxunma mənə. Eləmirsən də izahıvı. Haradadır Kənan? Bilmirəm. Yalan danışma. Vallah bilmirəm. Mən bu dəqiqə gedib öyrənəcəm Kənan hardadır. Cəsarətin çatır, bir kəlmə zəng gəlib ona xəbər eləyəsən. Bircə kəlmə də! Sən yəqin zarafat eləyirsən. İndi mən, Elxan, uşaq kimi gedim onun qapısına deyim ki, mənim qardaşımın pulunu qaytar. Nə deyirsən, de. Mən oğlumun zəhmətini Nigara yedirmərəm. Oğlunun zəhməti? O imkanı, o pulu Seymur üçün yaradan kim idi? Nigarın atası deyildi. Nədir, bəlkə düz demirəm? Seymur da qazancı seçdi. Qardaşının arxasında durmadı. Bizi heçə saydı. Oğlum haqqı olanı aldı. Heç kim oturduğu yerdə gətirib Seymurumun cibinə 5 manat pul qoymayıb. Bu Seymurumun haqqıdır. Qələt eləyir Nigar. İndi sən deməyin nədir? Neynəmək istəyirsən? O qız nə qardaşının ruhuna, nə də soyadımıza hürmət elədi. Bizi saymadı. Dünənə qədər ərə gedirdi. Biz mani olmasaydıq, adımızı çoxdan batırmışdı. İndi imkan verəcəksən ki, Seymurun pullarını xərcləsin. Güya Kemalın 50 mini yoxdur. Nigar iş qurubdursa, gedib qardaşından istəyirdi pulu. Niyə mənim oğlumun zəhmətini yerə vurur? Ana. Hamısını qəsdən eləyir. Bizə meydan oxuyur. Mənim oğlum buz kimi torpağın altında yatsın.
Nigar da onun pullarıyla iş kursu. Kef çeksin. İmkan vermerim. Eğer senin de bir damcı kardeşine hürmetin varsa, sen de buna imkan vermezsin. Alo. Haradasın sen? Uzaqdayım, nəsə olub? Tez gəl evə, danışmalıyıq. Bibi, nəsə olub? Anamla nənə araya görə deyirsən? Sən dedin, mən də çıxıb getdim. İndi bir iki işim var, qayıtacağım birazdan. İşivi tez həll elə, qayıt gəl evə. Sən niyə belə danışırsan mənlə, nə olub ki? Gələrsən danışarıq, niyə danışa belə səndən? Yaxşı, birazdan qayıdıram. Tez qayıt, gözləyirəm. Nigar xanım olar? Nigar xanım? Deyəsən, narahat elədim, mən gedim. Nigar xanım? Nigar xanım, siz yaxşısınız? İnana bilmirəm. İnana bilmirəm ki, bu adam belə hərəkət eləsin. Lalə, sən mənə fikir vermə. Başım biraz qarışıqdır. Nə olub, nəsə demək istəyirdin? Əslində, hə, bir söz demək istəyirdim sizə. Bilirəm, indi yeri deyil. Amma sonra elə bilərsiniz ki, sizdən xəbərsiz iş görürəm. Nə olub, nə deyəcəkdin? Mən bugün özümə iş tapdım. Nə iş tapmışsan? Siz mənə çox yaxşılıq eləmişsiniz. Qalmağa yer vermişsiniz. Lalə, sənə sual verdim. Nə iş tapmışsan özvə? Yadınızda da sizlə mağazaya getmişdik, Mustafa Tayyat. Hı. Onun digər filialının qarşısından keçəndə iş elanı gördüm. Yaxınlaşdım, razılaşdıq. Məni işə götürdülər. Of, Lalə, nəyə lazım idi bütün bunlar? Narazı olacağınızı bilirdim. Amma mən də düzgün başa düşün. Mən sizə yük olmaq istəmirəm. Of, Lalə, sənə kim deyir ki, sən bizə yük olursan? Hı? Bir ay gündür, o da Lalə ilə yola getmir deyə belə eləyir. Bu adamın xasiyyəti belədir, mən neyə bilərəm? Nə ehtiyacı vardı sənin işləməyə? Həm sizə yük olmaq istəmirəm, həm də ki, bütün gün evdə darıxıram. Siz də işdə olursunuz. İnan, əlimdə olsaydı... Bilirəm, siz narahat olmayın. Heç incimirəm də. Sadəcə icazə verin, gedim işləyim. Nə olar, xahiş edirəm. Xahiş edirəm sizdən, icazə verin işləyim. Yayım sponsoru Sopsan Boyaları. Yaxşı, gəl belə eləyək. Bir müddətdir gedişdə. Bəzi problemlərim var, onlar həll olunsun, başım açılsın, bu barədə yenidən danışacaq. İşitdin? Yaxşı, çox sağ olun, Allah razı olsun. Yaxşı, get dərslərinə məşğul ol.
Nə deyəmsən? Nə fikirləşirsən? Sənə belə susmaq yaraşır? Nə edeyim? Qapısına gedeyim? Sonra nə olacaq? O da mən deyəni deyəcək. Qələt eləyəcək. Əgər Seymurun atası olsaydı, mən bunu səndən istəməzdim. Mən Seymurum atı oldum. Amma o nankör oldu. Bir gün də mənim yanımda olmadı. Sonuncu dəfə olsun mənim oğlum haqqında belə danışmağın. Nə qədər ki mən həyatdayam, mənim oğlumun haqqında heç kəs belə danışa bilməz. Nə vaxt mən ölərəm, ondan sonra sən nə istəyirsən eləyərsən. Ana, mən elə demək istəmədim. Qardaşımın əleyhinə çıxmayıb. Bir dəfə getmişsən qəbrinin üstünə. Nə sən, nə Nigar, nə başqası. Elə bir Seymur heç olmayıb. Nədir? İndi pul lazım oldu. Seymurun bankdakı hesabı yada düşdü. Dünən ərə gedirdi. Utanmasaydı, toyunu da pulla eləyərdi. Mən mani oldum, mən. İndi də imkan vermərəm ki, o qız istədiyini eləsin. Haqlısan, ana, haqlısan. Nigar düzgün addım atmadı. Mən də bunu başa salmağa çalışırdım. Sən Seymurun böyük qardaşısın. Bunu ona borclusan. Heç olmasa indi qardaşlıq borcu yerinə getir. Get o pulu Nigardan al. Sən getməsən, mən gedəcəm. Yaxşı, ana. Yaxşı. Mən gedəcəm Nigarın yanına. Danışacağım ona. Narahat olma. Nigargil evdə yoxdur. Nigar xanım yəqin otağındadır. Bu Ceyhundur nədir? Sənin nişanlındır? Niyə cavab vermirsən? Mən səndən soruşuram ki, o sənin nişanlındır? Xeyr. Yalan deyirsən. Sənin o nişanlın bugün şirkətə gəlmişdi. Heç bilirsən mənə nə deyir? Madam ki, siz nişanlısınız, sənin mənim evimdə nə işin var, hə? Niyə mənim üçün problem yaradırsan? Niyə bu qədər adamı bir-birinə düşmən eləyirsən? Nəyi gözləyirsən? Gözləyirsən ki, araya qan düşsün? Kemal! İstirsən qızdan. İndi sən onu müdafiə edirsən? Bu qız arxada qalanları fikirləşmir. Onun arxada qalan heç kəsi yoxdur. Bir anası da o kişi ilə evlidir deyə dözməyə məcburdur. Sən elə danışırsan ki, elə bil bu qız bizim evin bütün problemlərinə səbəbkardır. Bəli, səbəbkardır. Mən sənə ilk güldən deyirdim ki, bizə problemli adam lazım deyil. Sən demək istəyirsən, Lalə bu evdən getsə bizim evin problemləri həll olunacaq, hə? Bəli. Kemal, sən başa düşmürsən ki, Lalə bu evdən getsə onu öldürə bilərlər? Sən bir qızın ölümünə səbəb ola bilərsən? Bəs sən başa düşmürsən ki, sabah bizim başımız ağrıyacaq? Bu sənə lazımdır? Lalə, bizə icazə ver.
Qızın yanında belə danışmasan olmaz? Olmaz. Yanında danışmaq lazımdır ki, görsün bizim başımıza nə boyda problem açıb. Nə problem açıb? Hı? Sənin başına nə problem açıb? Bir atası idi narahat eləyən, o da daha gəlib getmir. Gəlib getmir, ha? Heç bilirsən, bugün şirkətə kim gəlmişdi? Bugün? Kim gəlmişdi? Qızın nişanlısı, Ceyhundu nədir? Güya ki, bıçağı Kənanın əlindən bu alır. Niyə gəlmişdi, nə dedi sənə? Niyə gələr? Nə istəyər səncə? 10.000 manat məndən pul istədi, 10.000 manat. 5-10 manat dərman pulu yox, Nigar. 10.000 manat istədi məndən, 10.000 manat. Bahar, qızım, axşamın xeyir. Necədir, ay xanım? Səsini eşitmək istəyirdim. Sən necəsən, mənim balam? Nənə sənə qurban. Gələcəm. Yenə gələcəyəm sənin yanına. Yaxşı mənim balam. Gələndə nənə sənin üçün nə alsın? Ay mənim gözü tox balam. Yaxşı. Sabah gələcəyəm sənin yanına. Öpürəm səni. Can, nənə sənə qurban. Sağ ol, mənim balam, sağ ol. Allah mehriban eləsin. Allah sizə heç ayırmasın. Neyinim qızım? Qəlbi sınıqdır, kövrək uşaqdır. Qəza keçirib maraqlanmaq lazımdır. Bəs mənim qəlbim sınıq deyil? Onun anası da var, atası da var. Bəs mən? Qızım, sən balaca uşağı qısqanırsan. İki yüzün də yeri ayırdı qəlbində. O sənin qardaşındır. O mənim qardaşım deyil. Bir də mənim qulağım eşidək də, onunla danışma. Nə danışırsan? İndi gördün nəyə görə mən deyirəm? Nə qədər ki, bu qız buradadır, bizim başımız bəlada olacaq. Yəni, bu boyda şəhərdə bu qızın bir qohum əqrabası yoxdur qalsın. Yox. İnana bilmirəm. Niyə inana bilmirsən, Nigar? Biz bu qızı qapısından götürəndə, heç kim bizə heç nə demədi. Səncə bu normaldır? Götürüb gətirəndə bilmirdin bunun axırı belə olacaq. Bugün məndən 10 min istəyən, sabah 50 min istəyər. Kemal, sən nə dedin, razı oldun? Əlbəttə ki, yox. Qələt eləyir, niyə razı olmalıyım ki? Sən burada nə edirsən? Thank you.
Yayım sponsoru Sopsan Boyaları.